Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu Xalq Cəbhəsindən danışacağam. Elçi bəyin Misirdən bir dənə şəkilini göstərəcəm sizə. Bir neçə şəkilini göstərəcəm Elçi bəyin Aidə İmamquliyeva ilə. Bundan başqa dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Xalq Cəbhəsindən danışacağım. Xalq Cəbhəsinə xəyanət edənlərin nə aqibəti, nə olacaq ondan danışacağım. Bəs müsavat, müsavatdan da danışacağım dəyərli həmvətənlərim. Qısa bir yayım eləyəcəm. Xahiş edirəm yayımımızı paylaşmağa çalışın, bəyənməyə çalışın əziz həmvətənlərim. Çünki çox önəmli bir yayım olacaq. Belə bir momenti, belə bir ərəfədə çox gözəl bir yayımdır bu. Lazımı bir yayımdır bu. Hə, deməli, mən də yayımı hal-hazırda bəyəndim və paylaşdım. Sizlərin də bəyənməyinizi, paylaşmanızı o bir Allahdan arzu edirəm. Yallah, bismillah. Əlbəttə ki, mövzumuzun konusu Səid Nuri də olacaq. Səid Nuri də olacaq mövzumuz. Deməli, buradan nə qərara gəlmək olar? Bunları deyəcəm sizə. Bu Xalq Cəbhəsində nələr baş verir, onu deyəcəm sizə. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Bəri başdan sizə yenə də onu çatdırıram ki, mənim ürəyim Xalq Cəbhəsindən döyünür. Dəyərli soydaşlarım, hər zaman Xalq Cəbhəsinin bayrağını, hər zaman Xalq Cəbhəsinin bayrağını mən burada daşıyıram yanımda. Mənim ürəyim Xalq Cəbhəsindən döyünür. Biləsiniz ki, mən Xalq Cəbhəsi partiyasını çox sevirəm. Bu birincisi. Nədən, nəyindən, nədən asılı olmayaraq bir partiyanı sevmək lazımdırsa, onun başqanına görə yox, həmən partiyanı, dəyərli həmvətənlərim, strukturuna görə, ideyasına görə, hərəkətinə görə, çox şeyə görə sevmək olar, sevmək lazımdır bir partiyanı. Məsələn, Müsavat Partiyası bizə Məmmədəmin Rəsulzadədən miras qalan bir partiyadır. Müsavat Partiyasından da danışacağım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, öncəliklə keçək biz, yadıma salarsınız, mən Elçi bəyin Misirdə Aidə İmamquliyeva ilə şəkilini göstərərəm. Aidə İmamquliyevaya ölüm mələyi adı veribdi. Rusiya KGP generalları ölüm mələyi. Aidə İmamquliyeva, yəni Mehriban Əliyevanın anası. Mehriban Əliyevanın yəni babası, əzəm vətənlərim, biləsiniz ki, Mehriban Əliyeva bu adı deyildiyi kimi Nəsirdir, nə də onun qızı deyil. Adı nə idi, onun Nəsir idi, nə idi o Mehribanın atasını, bir dənə adını yazın zəhmət olmasa. Onun qızı deyil imiş, onunla yaxından uzaqdan əlaqəsi yox imiş, əlbəttə ki, Kırımda onun başqa ailəsi var imiş, onun evladları var imiş, həmin evladlar da indi Bakıda da var, kral kimi yaşayırlar, sadəcə öndə olmayıblar. Bunu İmam Əddin bəy dünən açıqladı. Bu barədə qısaca bir xəbər verəcəyəm sizə. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Cəbhəçilər, bu videonu paylaşın. Ümumiyyətcə, Azərbaycan xalqı bu videonu paylaşın. Birinci, onu deyim ki sizə, Azərbaycanda, məsələn, mən də yaşamışam, cəbhəni sevə-sevə, mitinglərə çıxa-çıxa, müəyyən dərəcədə işlər görür. Amma rayonun reisi deyək, rayonun KGB reisi deyək, bu ilə də münasibətlərimiz olubdur, məsələn, xarici kəşfiyyat idarəsində. İşləyən var idi Gəncəli Elfaq pozisiya ilə bağlı, erməni ilə bağlı, ordu ilə bağlı davamlı olaraq məndən məsələn bir neçə dəfə böyük cinayət işlərini ona mən açdım dedim ki, bax orada məsələn Muncuqluda yaraşıqlı bir oğlan var idi, səhv eləmirəmizə talış idi. Çox gözəl yaraşıqlı bir maxi idi. O bir-iki qızdan əlaqədə, cinsi əlaqədə olduğuna görə kənd cəmatı onu öldürüb neytrala tullamışdı və bundan danışdım. Sonra erməniyə alver eləyənlər var idi, onu sübut elədim, kadra reisini çağırdım, az ki, Nicat Məmmədov şeydə olmuşdu, növbətçi olan zaman, briqadada cahdi olan zaman gəldi, deyir, qar yağıbdır, postları gəzdim, deyir. İnan Allah elə bil, gecə bir batalyon o tərəfə gedib erməninin kəndinə qayıdıbdır.
Bunlar nətər al verməliyirlər, nə varlar. Yəni bunu da mən dəyərləm vətənlərim. Bəzi belə şeyləri ondan bölüşdüm. Bu demək deyil ki, mən satqın idim. Bəli, indi cəbhəçilər var, insanlar var. Bu bir günlük, beş günlük, beş illik, üç illik olmadı. Bu proses çox uzun oldu. Ola bilər kimlərsə, hər hansısa bir ailəsini dolandırmaq məqsədilə nəyəsə görə hansısa bir rəisdənmi, hansısa bir qurumla mı əlaqədə olubdu, xəyanət etməmək şərtindən, yəni müəyyən salam sağol eləyib, hansısa bir qohumundan, tanışından, kətçisindən, yerisindən istifadə edibdir. Necə deyə, ayaqda qalmaq məqsədindən, lap dara düşəndə bir, ən azından bir iki yumruq vuranda birini az vursunlar və yaxud çox baskı altında qalmasın. Belə hallar ola bilər. Amma söhbət xəyanətdən gedir. Xəyanət başqa şeydir. Gördüz, Səid Bakuvi barədə mən danışacağım və qısaca, mən söz yox, burada anons edirəm. Axşama mən dəvət eləyirəm. Xalq cəbhəsi tərəfindən də bir neçə adam efirə qoşmağa çalışacağım. O cümlədən Murad Quliyevi çox güman ki, efirə qoşacağım. Və başqa adamlar da qoşula bilər. Səid Bakuvi barədə və Səid Bakuvinin özünə də yazmışam ki, efirə qoşulun. Ya da belə yazdım ki, yox, sizə suallarım var, cavablandırmağınız lazımdır. İndi baxdım səhifəsinə, Səid Bakuvi ölkəni tərk eləyir, Əzizən vətənlərim, dəyərli soydaşlarım, Bakıxanovu yadızlarda öldürdülər, hansısa avtoritetlərin əlinlə öldürdülər, biz bunu gözəl bilirik. Sadəcə açıqlamırıq, biz o dünyaya qarışmırıq, onlar da bizə qarışmır. Amma hakimiyyətə gələndən sonra çox gözəl qarışacağıq. Hələ ki, hər kəs cavab verəcək etdiyi əmələ görə. O necə kimlərdən yeraltı dünyasından istifadə elədilər, Bakıxanovu öldürdülər. Bakıxanov gördünüzmü necə bir iş qurub? Müəyyən danışığa getmişdi Bakıxanov. Onu məni öldürmək üçün qrupun rəhbəri olaraq göndərirdilər. Özlü idmançı oğlan idi. Bakıxanov amma gəldi, o polislər də yavaş-yavaş onu maşına basdılar ki, kamerası da yaxşı düşsün. Siyasi oturum ala bilsin və dəyərli həmvətənlərim, dəyərli soydaşlarım gəldi Gürcistana, Gürcistana gələndə sevdiyi adamlara, amma gərək deməyəsən də bunu, sevdiyi adamlara dedi ki, mən bloger olacağım, mən qabili başqasını öldürəsi deyiləm, mən bloger olacağım və mübarizə aparacağım Əliyevlərə qarşı, bu mundar rejimə qarşı. Onun da öz dostu çatdırmışdı DTX-yə, oradan xəbərdarlıq eləmişdilər. Bu da həmən dostumla yenə danışıb, nəmin eləyib, onu təzdən bir də çatdırıblar və Bakıxanovun ölüm qərarı verilibdir. Ölüm qərarı. Çünki Bakıxanov gəlsəydi Avropaya, o mənim necə silah veriləcəkdi, necə məni öldürəcəkdi, hansı qrupun rəhbəri olacaqdi, bunun hamısını açıqlayacaqdi Bakıxanov. Ona görə Bakıxanovu öldürdülər. Və indi Səid Bakuvi Azərbaycanı tərk eləyir. Səid Bakuvi, mən cəbhəçilərin bəzilərindən qısaca danışa bildim. Səid Bakuvi necə adam idi? Səid Bakuvi barədə mən birisi onu çox istəyən bir adam olmuşam. Səid Bakuvi aldığım məlumatlara görə türməyə qədər, girənə qədər çox yaxşı mübarizə aparırdı. Türmədən sonra bir az mübarizəsində boşluqlar sanki bir şübhəli kimi özünü apardı türmədən çıxandan sonra. Və deyilən vətənlərim, bəziləri bəzən də dedilər ki, ona sportsal boyun olublar, ona nələrsə boyun olublar və son zamanlar xüsusilə Elçibəyin məzarının ziyarət edilməsində sonra Xətai rayonundan üzvü idi o, Xətai rayonunda rayon xat cəbhəsinin rəisinə yumruq atması, orada yetənə yetməsi, yetməyənə bir daş atması, belə mənim qulağıma sözlər, söhbətlər gəldi çatdı. Və onu debata çağıranı, ya düz oğlansansa gəl debata çıxaq deyən oğlanı bloka atması. Hələ-hələ axsaqqalımız, da axsaqqallarımızdan biri ancaq haqqı deyən İnqilab Kərimova çox pis söyüş söyməsi. Və deyilən vətənə bu cəbhəçilər onsuz da cəbhəçilər Bandaddeldə, polis şöbələrində döyülür, bu ikinci Səid Nurini verbov gəliyib salıblar mı içimizə ki cəbhəçiləri sındırsın, vursun, eləsin və buydu mu məqsəd?
Burada iki variant ola bilərmi? Gəlin bir yerdə araşdıraq. Birinci variant. Səid Bakuvi çıxarına gedərək ölkəni tərk eləmək üçün, görsə ölkəni hər adam tərk eləyə bilərmi cəbhəçi? Yox. Bundan başqa ölkəni tərk eləmək üçün çoxlu pul lazımdır. Hardan aldı? Oo, bu da bir söz mövzudur. Üçüncü məsələn, dəyərli həmvətənlərim, ölkəni tərk eləyib hansı ölkəyə gedəcək? Bu da mövzunun əsas hissəsidir. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, birinci variant belədir ki, Səid Bakuvi xaricə gedib əsl mübarizə aparmaq üçün, əsl mübarizə aparmaq üçün bloger eləyib bizi kimi çıxmaq üçün, bizi kimi yayımlara çıxır, Əliyevlərə, ana onurqa sütunundan zərbələr vurur. Bunun üçün Səid Bakuvi tərk eləyibdir Azərbaycanı, müəyyən razılaşmalara da lazım olsa gedibdir Azərbaycanı tərk edib və gələcədə çox Əliyevlərə, Mehribana qarşı çox sərt mübarizə aparacaq. Bir növ Ruslan Cəlilovun mədəni forması deyək. Bu bir fikirləşdiyimiz yaxşı tərəfdir. Amma pis tərəfi də fikirləşək gəlin. Səid Bakuvi müxalif partiya adı altında Xalq Cəbhəsinin aparıcı, yəni fəallarından biri kimi Səid Bakuvi Avropaya hansısa bir fəalın vurulması, öldürülməsi kimi verbovka olunub xaricə göndərilə bilərmi? Bu da ikinci söhbətdir, ikinci pis tərəfidir. Bütün hallarda dönük çıxan adam asmırdılar, kəsmirdilər. Avropa məhkəmələrinə görə deyirəm mən. Gələcək türmədə yatmışsan, əcəb eləmişsən, asıblar mı səni? Yox, kəsiblər mi səni? Yox, ən aparıcı partiya. Avropa ancaq Xalq Cəbhəsini tanıyır. Bax, burada deyirəm, bunu qulağınızda sırqa kimi eləyin, saxlayın. Avropa, Amerika ancaq Xalq Cəbhəsini tanıyır. Bax, deyirəm, müsavat heç haqqı emzat poxun çıxartdı, sənə dal verizat. Real partiyası ümumiyyətcə it dəftərindən də çıxarıldı siyahısı. O biri partiyalar da heç ortaya qoyulası deyil. Ancaq Avropa məhkəməsi, ancaq vəkillərindən tutun, bütün hər yer, ancaq Xalq Cəbhəsi bir balaca hörmət elədikləri varsa, dəyər verdikləri varsa, həqiqi mübarizəsinə inandığı varsa, partiya Xalq Cəbhəsidir. Qalan hamısının başını buraxın. Başını buraxın. Səid Bakuvi əcaba, indi mən bəyəkləri paylaşdı, gördüm Səid Bakuvi, aeroportdan paylaşım edibdi, əcaba hansı devlətə gəldi, hara gəldi, əcaba həqiqi mübarizə aparacaqmı Əliyevlər ailəsini hədəf alaraq, yoxsa dəyərli vətənlərim, yoxsa bu adam elə necə deyərlər, gəlib buradan, hakimiyyət üçün hadisə bir blogerin vurulması üçün zadın belə şeylər üçün istifadə edəcəklərini yaşayarıq, bunu görərik. Ona görə Səid Bakuvini mən axşam efirə qoşmağa çalışacağam. Söz yox, cəhbəçilərdən efirə qoşmağa çalışacağam. Amma Səid Bakuvinin çox yanlış, böyük yanlışları oldu. Yanlışları nədir Səid Bakuvinin? Ən böyük yanlışları nə oldu? Yetənə yetdi, yetməyənə bir daş attı. Qol gücünü cəbhədə göstərdi, Xalq Cəbhəsində cəbhəçilərə qarşı. Səid Bakunun ən böyük yanlışı, deməli, 3000 nədir o Amerikadakı bizim dəyərli qardaşımız Quliyev Muradın 3000 hansısa kiməsə pul göndərməsi məsələsi söhbət oldu. Yalandan deyirlər, mənə göndəriblər, amma başqasına göndərim. İndi ola bilər, bu cəbhədə olub, söhbətin içində olubdur. Bunun tanıdığı bir adamın vasitəsilə hansısa cəbhəçiyə kömək üçün, məqsəd üçün pul göndərilibdir. Zatən zaman-zaman bunu biz də eləmişik ki, siyasi məhduslar azadda. Səid Bakuvinin bunu açıb deməsi ən azından mənim üzərimdən ya mənim bilgim daxilində və yaxud elə belə mənə güya verilib deməsi bu çox böyük yanlış idi, çox böyük yanlış idi. Yenə deyirəm, Səid Bakuvinin çox böyük yanlışları oldu, amma bunu öz çıxarları üçün Avropaya gələrək həqiqi mübarizə aparmaq üçün bir blogger, bir media quraraq özünə bunun üçün mü elədi, bunun üçün mü gizli öz düşüncəsində də mən də o yerin olsam, gizli hər şeylə razı olardım, liç bir ölkədən çıxım, qəşək mübarizə aparım. Orada bacarmıram. Bunun üçün mü Səid Bakuvi çıxdı, yoxsa başqa məqsəddən bunu yaşayıb görərik.
Amma bütün hallarda mən Səid Bakuvini qınayıram. Hələ-hələ dərin söhbətlərə baxaq, görək, yaşayaq, görək, öyrənək, görək. Səid Bakuvi hansı addımlar atacaq? Artıq bildiyim qədərindən aeroportdan şəkil paylaşıbsa deməli ölkəni tərk edibdir, çıxıbdır. Dəyərli vətənlərim, ola bilər bəyin hansısa bir taktikası da ola bilər. Hələ ki bu məsələni çox qabartmayaq, çox Səid Bakuvini hədəf almayaq hələ ki. Gəlin hələ ki, əziz həmvətənlərim, deyirlər Xaç Cəbhəsinin Xətai rayon sədrini vurubdur. Səid Bakuvi çox adamlara söyüb-söydüklərini gördük bəzilərini paylaşımlarında. Amma ki, hələ başqa kimi vurub, başqa neyniyib, buna sportsal veriblərmi, neyniyiblər, nə qayrıblar, hamısını yaşayacağıq və biz görəcəyik və öyrənəcəyik. Dəyərli həmvətənlərim, amma ümumiyyətcə Xalq Cəbhəsinə xəyanət eləyənlər, xəyanətlər başlayıb Qüdrət Həsənquliyevlərdən, xəyanətlər başlayıb da nədir, o qı deyir, o klassik Azərbaycan Xalq Cəbhəsi Razi Nurullayevdən başlayırdı. Və sairə bəylağa günümüzə qədər gəlib çıxıbdır xəyanət. Görürsünüz, 3 dənə bloger bir yerə yığışa bilmir, 3 dənə fəal bir yerə yığışa bilmir, 3 dənə jurnalist bir yerə yığışa bilmir. Hakimiyyət öz fitnəsini soxmaqla məşğul oldu. Hakimiyyət hər yerdə var, çünki onların trilyonları var. Amma Xalq Cəbhəsi gözəl izləsin, Xalq Cəbhəsinin fəalları, Xalq Cəbhəsində olanlar gözəl izləsin. Mən bilirəm ki, Səid Bakuvi söhbəti çox balaca bir söhbətdir, çox balaca. Hələ biz böyük söhbətləri, böyük hərəkətlərdə görəcəyik. Hələ rayon təşkilatları Əli Kərimliyə xəyanət, Əli Kərimliyə qarşı çıxmasını çox görəcəyik. Əlbəttə ki, ola bilər kiminsə Fuad Qəhrəmanlıya azca şübhəsi var, kiminsə Əli Kərimliyə azca şübhəsi var, kiminsə dəyərli həmvətənlərim Seymur Həziyə qara yaxmaq istəyir. Hamısını qoyun bir kənara. Onu düşünək. Əli Kərimliyə, yəni bunu uşaq olmayanlar düşünməz, ailəsi olmayanlar düşünməz. Əli Kərimli real Azərbaycan hakimiyyətinə İki ən real namizəddən biridir, bəlkə də birincisidir Əli Kərimli. İki ən real namizəddən biridir, bəlkə də birincisidir Əli Kərimli. Əli Kərimli evladından ayrı düşübdü. Düzdür, yoldaşı bir neçə dəfə İngiltərədə oxuyanda yanına gedib, harada şəkil çəkdiribsə arxada 5 mərtəbəli bina, nə bilim nə deyiblər Əli Kərimlinin. Şeydir, yoldaşı alıbdır Əli Kərimlinin. Əcaba görəsən Əli Kərimlinin yoldaşı yəni şəkil çəkdirəndə, bir selfie çəkdirəndə balasından arxasında okean dəniz düşsəydi, okeanı dənizi də Əli Kərimli alıb deyəcəkdilərmi? Təkcə onu deyim ki, Lukoldan deməli özür istəyirəm, Lukol yox, deməli United Kredit bankından akort bir-birini məhkəməyə verdilər. 7000 söhbətinə görə Mehriban Əliyeva qarışdı. Əcaba sual ortaya çıxır. Sual ortaya çıxır dəyərli həmvətənim. Bu Əli Kərimlinin məhv olması üçün razilərə, mazilərə, bu əlavə partiyalara bu qədər pullar ayırdılar. Üst-üstə gəlsək, müxalifətin məhv olması üçün mən deyərdim ki, milyardlar ayırırlar bəlkə də, 100 milyonlardan da çoxdur artıq ayırdıqları pul. Görürsünüz, bir balaca jurnalisti neçə milyona susdururlar, birinin seksini nə qədərə çəkdirirlər. Görürsünüz ki, Əli Kərimliyə qarşı neçə partiya saxlayıblar, bunlara nə qədər paketlər gedir, nə bilim. Bunu eləməkdənsə elə bir dənə Əli Kərimlinin xəyanətini yayımlayardılar da. Ola bilər, hansısa bir zor tətbiq ediblər hardasa, onu son ana saxlayıblar, hansısa bir zorakılığı. Zatən o zorakılığı videosunu göstərsələr avtobusda olanda zadda elə hamı hədəfi Əli Kərimli yox, Mehriban Əliyevanı hədəf alacaq. Hamı Əliyevləri hədəf alacaq. Bunların qan içənliyini bir daha görəcək xalq. Amma Əli Kərimlinin bir xəyanəti var idisə, Əli Kərimlinin. Niyə görə Əli Kərimlinin bu milyardlar xərcləyirlər, milyonlar xərcləyirlər? Elə Əli Kərimli o xəyanətini qoyardılar ortaya. Biz də bilərdik Əli Kərimli adında bir lider yoxdur, qaldı. İkinci, Əli Kərimli onsuz da hakimiyyətə ən layiqli iki şəxsdən biridirsə, bəlkə də birincisidirsə, nəyə görə Əli Kərimli hansısa bir necə deyərlər xəyanət eləsin. Bu prezident olmaq istəmirmi? Bu baş nazir olmaq istəmirmi? Deyəcəksiniz bəlkə Elçi bəy yolu gedir ha? Elçi bəy də gördünüz ki, Heydər Əliyev birbaşa gələnmədi. Çerez gəldi Heydər Əliyev. Əli Kərimli
KGB ya bağlılığı yoxdur, Rusiyaya bağlılığı yoxdur. Artıq cəbhəçilərin də necə Rusiyaya qarşı Ukrayna əleyhinə, Rusiya əleyhinə paylaşımlarını görürsünüz. Son zaman səfirlərlə görüşləri, xarici əlaqələrini müəyyən dərəcədə irəli daşımasını biz görürük Əli Kərimlinin, yəni xalq cəbhəsi. Amma burada mən deyirəm, ola bilər xalq cəbhəsində sən indi işin keçmək üçün hələ zaman var imiş. Hansı rayonda, hansı icra başçısından, hansı reisdən, hansısa bir yüngülvari kontaktın ola bilər. Hansısa bir həyatını, ailəni həyatda saxlamaq üçün. Bu demək olar özünü idarə eləməkdir, çıxış yoludur, yüngülvari. Amma mən cəbhəyə xəyanət eləyəcəm. Mən Əli Kərimliyə qarşı çıxacağım. Lazım olan anda, lazım düyməni basdığınız vaxtı mən Əli Kərimliyə xəyanət eləyəcəm. Belə məsələlər varsa, belə məsələlər var, daha davamlı olubdur. Bu dəqiqə xalq cəbhəsi, mən bir də Əli Kərimliyin yanına gedən qadınlar var, son partiyaya üzv olan qadınlar. Onlar necə hakimiyyətin adamıdır? Onlar da mən bilirəm bəziləri. Mən bilirəm bəziləri hakimiyyətin adamıdır. Belə bir ab-hava da yaradırlar, xalq cəbhəsində qeyrətli olanları sıxışdırırlar. Yox, sıxışdırmaq lazım olsaydı o qeyrətli olanları elə indi üzdə olanları da sıxışdırardılar. Yox, elə şey yoxdur. Dəyərli həmvətənlərim, elə şey yoxdur həyatı boyu, ola bilməz xalq cəbhəsində. Xalq cəbhəsində xəyanət eləyənlər, xəyanət eləməyə hazırlaşanlar, bax düymə basılanda, meydan deyiləndə bir neçə rayonun xalq cəbhəsi sədri Əli Kərimliyə qarşı çıxacaq. Bir neçə rayonun, hətta Əli Kərimlinin ətrafından belə kimlərsə Əli Kərimliyə qarşı çıxacaq. Mən bunu gözəl bilirəm. Mən sadəcə bunu efirdə demək istəmirəm. Mən bunu efirdə demək istəmirəm, gözəl bilirəm Əli Kərimli ətrafında. Və rayonlarda kimlər Əli Kərimliyə qarşı çıxacaq Əli Kərimli meydan deyəndə? Bax, deyirəm, açın qulağınızı eşidin. Əvvəl də, indi də, bundan sonra da, gələcəkdə xalq cəbhəsinə dönük çıxan, xalq cəbhəsinə qarşı çıxan ancaq daşşaqları çıxarılacaq, medal deyə boynuna asılacaq. Biləsiniz ha, xalq cəbhəsinin gücü Azərbaycanda nə qədər öndədirsə, o qalan partiyaların hamısının tərəzinin bir gözünə qoysanız, xalq cəbhəsinin iş yarı çəkisini verməz. Nə qədər, ümumiyyətcə, cəbhənin adı var, gücü var cəbhənin. Yəni, xalq cəbhəsi partiyasına xəyanət edən və gələcəkdə edənlər, hamınızı axtalanacaqsınız, daşşaqlarınız çıxarılıb, qara qovurma edilib, balalarınıza, nə bilim, əzizlərinizə yedizdiriləcək, sizi satın alanlara yedizdiriləcək. Bax, mən bunu sizə söz verirəm. Qətiyyən əsla və əsla etməyin. Ay, sənin xəyanət eləmək istəyən ananı, bacını sikim mən. Yəni, Səid Bakuviyə görə demirəm ha bunu. Ay, xəyanət eləmək istəyən ananı, bacını sikim mən. Ay, Razi Nurlayev, Qüdrət Həsənquliyev və bunu kimi xəyanət eləyənlər, sikim sizin nəslinizi. Göt uşağı göt. Rusiya Federasiyası dağılır mı? Rus qoşunları doğuşan kimi qaçırmı? Ha? Artıq legioncular, ən güclü olan legioncular Rusiya Azadlıq Ordusu. Artıq Xarkov birbaşa qərb istiqamətindən ən güclü irəliyərək biz Moskvaya qədər gedəcəyik deyirlər. Artıq Moskva və Piterin deputatları artıq Putinin istefasını, həbsini tələb edirmi? Sənin ananı bacını sikim mən. Sən elə bilirsən İlham Əliyev qalacaq, İlham Əliyev elə bilir ki, İlham Əliyev elə bilir ki, İlham Əliyev elə bilir ki, niyə söyməyim, Biden o boyda jurnalistlərin dünyanın gözü qarşısında dedi, bu anası sihdiyim, macörünə sual verir. Biden söyə bilir, mən söyə bilmirəm. Parlamentarlə söyə bilir, mən söyə bilmirəm. Kəmaləddin fövqələdəni sikə bilir bütün qadınlarını. O və Zakir Həsənov bütün minlərlə qadını mən bilirəm sikiblər, müdafiə nazirini sikə bilir. Sərhəd qoşunlarında Bakirə ya kiminsə altında yatmayan qız qalmayıbdır. Bunlar hamısı sikə bilir. Biz quruca xəyanətkarları, Əliyevləri sikə bilmirik. Ərəbi tökü ölkəmizin bütün qadınlarını zorlatdıra bilirlər. Hələ bunu videolarda paylaşır. Biz bunu söyəndə deyirlər ki, yox, sikmək olar. Gözü ilə də görmək olar, çünki bizi gözü ilə görən millət kimi qələmə verirlər. Gözü ilə bax qızların ilə tərs sikirlər. Amma sən səsi çıxartma. Dünən lotuluqdan danışan, kişilikdən danışan Şəmsi Səməd oldu. Nədə o türmədən çıxdı İlhamla irəli. 20 neçə il basıblar ağzını sikiblər orada çıxıb deyir İlhamla irəli. Nə bilim, Heydər mənim babamdır. Nə yaxşı mənim türməyə saldı. Daha da baya boylaşdın, daha da gücləndin. O strağın dünən seksi yayınlanı. Mən bir gün, o da mənim telegramımda var. Mənim telegram səhvəmdə var. Ostrağın seksi yayımlanıb.
Nədə kəfləmə qoqili döyür qızlar. Bədbəx oğlu sən o öz sikinə baxıram mən onun. Özüm ölüm abi. Yəni bir şey, baxanlar gördünüz də hamız burdakılar hamısı görüb səhərə kimi Telegramda qaldı. Səhər gördüm. Deməli Süphan bəy Telegramımızı idarə edir. Dedim mən sik təzədən bas ora dedim o sikilmişin videosunu ora. Bu nə qədər ailə dağıdı o 7 santimetrəlik sikinlə. Sikini tutur əlində. İndi görmüşük də 22, 25, 30 belə uzun olar da bu andıra qalmış. Bicə belə siki var, bax bicə belə. İnanın ki, bax bicə belə də, bax bicə belə siki var. O boyda eşşəyin cəmdəyi. Nə qədər ailələr dağıtdı, bilirsinizmi? O kimisə arvadına xoşu gəldi, ərini öldürtdürdü, elə adamlar da var. Kimisə arvadına xoşu gəldi, ərini bastırdı içəri. İndi bu gün kompüterə türmədən çıxdı, qazdıdır da. Vidadi bəy də İskəndərli deyir, hörmətim var ona. Qabağımda ürəyim çolpa istədi türmədə, kənd çolpası. Qabağıma çolpa gətizdirdi o. Öz də türmənin rəis mabininə, yoxsa rəisinə. Dəyərlən vətələrim, dəyərli soydaşlarım. Yenə deyirəm, deyir, arım var, aha, arım var, eşşək arısı. O da eşşək arısı. Bədbəx oğlu, 7 santimetrəlik doduşum var. O doduşuna görə mi sən bu qədər ailələr dağıtdın? Bu qədər gəlinləri yatağa bastın? Ha? Duduşa görə yox, pulun var idi, hansı? Öküz boydasan, şərəfsiz gədə şərəfsiz. Öyə də bunlar hamısı o tərəfdən də indi ayrılırlar. Gəla bu gezdi kürdü, ala bu qərib Azərbaycanın oradan gələn abi, belə adam türmədə ola bilər. Sonra bir dənə də o var idi Qazaqda. Nə idi o? Əmir Aslanov, Elçin Əmir Aslanov. Vidadi bəy dedi 40 dənə qulaq kəsib o. Cinayətkardır. Amma mən Vidadi bəy necə Göyçaya bələddir, Göyçay rayonuna. Mən də Tovuz rayonuna, Qazaq rayonuna, öz rayonumdan da yaxşı bələdəm. Hələ mən orada qulaqsız adam görməmişəm, qulaqsız adam. Desinlər ki, bunu Elçin Əmir Aslanov kəsib. Yəni, sən, mən Göyçayda tutaq ki, hansısa bir adama nəsə danışsam, o Göyçaylılar, Məhəmməd Mirzəli, Vidadi bəy məndən daha yaxşı bilirlər, da onu daha yaxşı bilərlər. Mən də öz rayonuma, öz bölgəmə bələdəm ki, mən Qazaqda qulağı kəsik adam görməmişəm. Yəni, nətər olur, Elçin Əmir Aslanovu türmədə saxlayıblar. Ömürlük türmədə. Amma Rəhim Qaziyevləri çıxartdılar, obisləri çıxartdılar, sonra şeyi çıxartdılar bu nədir bu gədəni, bu bığlı şeyi, şəmsini. Uzun sözün qısası. Tacəddin bəy, kəs bunu da atarsan mənə. Bu videonun bu hissəsində. Uzun sözün qısası. Buradan xəbərdarlıq eləyirəm. Hər kəsə, indiyə kimi xalq cəbhəsinə xəyanət eləyənlər, indi xəyanətə hazır olanlar, gələcəkdə xəyanət etmək istəyənlər, and olsun Rəbbimə, and olsun namusuma və şərəfimə, sizin daşşaqlarınız çıxarılacaq. Sizin daşşaqlarınız çıxarılıb medal deyə boynunuza asılacaq və sizi satın alanlara yedizdiriləcək. Bax, deyirəm mən bunu. Ağıllı olun. Xalq cəbhəsinin gücü böyükdür və onu bilin ki, onun gücü nə qədər böyükdürsə, təkcə Qabilin gücü bir böyük xalq cəbhəsindən böyük partiya deməkdir. Bu arenada mən düz özümün hakimiyyətə gəlməyimi istəyirəm. Mən istəyirəm onun prezident. Cəbhəçilərlə, ADF-çilərlə, qeyrətli müsavatçılarla, qərbin dəstəyinlə, qərbin köməyinlə yönətəcəm Azərbaycanı, çiçəkləndirəcəm Azərbaycanı. Özümə hamıdan çox güvənirəm. Amma və lakin xalqın ümid yeri, biz uzaqdayıq. Ümid yeri eyni zamanda xalq cəbhəsidir. Xalq cəbhəsinə hakimiyyətə gəlməsinə də bütün gücümüzdən yardım eləyəcəyik. Bu yaxın vaxtlarda Amerika düyməni basacaq, ha. Bu yaxın vaxtlarda birinci düymə nətər basacaq. Birinci şəxsən mənə deyəcəklər ki, Azərbaycanda prezident filan kəs olacaq. Hakimiyyətə filan partiya gələcək. Ya siz gəl, konkretləşdirməyib hələ Amerika. Bu yaxın günlərdə, bu yaxın həftələrdə konkretləşdirəcək də danışır gedir. Və kim konkretləşdirəcəksə, bütün varlığımızdan ona kömək eləyəcəyik. Bütün varlığımızdan onun yanında olacaq. Amma lazım olan danışıqlarımızın əsas mərhələsi motivi ondan ibarət olub ki, Quba Dibadaoğlu'dan başqa, Tofiq Yaqubu'dan başqa, Əli Kərimdən başqa, yəni öndə olan liderlərdən gedir söhbət. Daha çox tanınan liderlərdən gedir söhbət. Rıza Səfərsoy da var, o da gözəl prezident ola bilər. Amma daha öndə olan liderlərdən gedir söhbət. Bu adamlardan başqa İlqar Məmmədov kimi göt mötləri, hansısa bir göt verənləri Azərbaycana prezident qoya bilməzsiniz, ha? İnqilab eləyərik, vətəndaş müharibəsi eləyərik, nə deyirsəniz eləyərik. Bunların bir mifi yaranıb da kim gəlsə qan su yerinə daxsa onu qoymarıq ora.
Biz artıq Elçi bəy deyil, Elçi bəy ha, kimi KGB-nin ajanı olaq, Heydər Əliyevin qohumu olaq, gələk sızaq xalqın içinə. Dəyərli vətəndaşlarım, xalq cəbhəsində gələcəkdə şübhəsi olanlar, ölkəni yönetməyinə, yönetiminə biz yardımcı olacağıq. Biz, əgər yardımcı olanmasaq da, biz imkan verməyəcəyik ki, başqa söhbət olsun. Hamısı xalqa xəyanət edənlər, Avropada qanundur da, dünyada 200 mindən artıq xalqa haram pula, nə büdcədən oğurlayan, xalqdan oğurlayan 200 min evrodan artıq kim varsa hamısı ölkəyə gətirilməlidir. Gizlədən, hansı ölkə gizlədirsə İlham Əliyevi ya onun məmurunu, həmin ölkə birbaşa məhkəmə qərarı verilməlidir Haqa məhkəməsinə. Bütün onun vurmuş ziyan milyardlarla, 100 milyardlarla ölçülməlidir. Həmin ölkənin prezidenti deyək, deyək ki, Bin Salman, nə bilim nə, verilməlidir məhkəməyə. Hamısının əlindən alınmalıdır. Yəni, çox uzatmıram söhbəti, uzatmaq istəmirəm söhbəti. Xalq cəbhəsinə xəyanət eləyənlər. Mən bunu Səid Bakuviyə görə demirəm. Ha, hələ biz bunu araşdırırıq işin içində. Bəlkə Səid Bakuvi gəlib qabildən üstün burada bir bloger olacaq xaricdə. Bəlkə bir planın, öz planının ya cəbhənin bir planının parçasıdır. Bunu qoyaq bir tərəfə. Bunu qoyaq bir tərəfə. Mən görə bilmirəm ki, cəbhənin içində mübarizəm deyənlər çoxsu məndən heç danışmağa qorxurlar. Çoxsu. Bilmirəm mən bunu. Sadəcə olaraq deyirəm, yaşayaraq görərik, araşdıraraq görərik. Səid Bakuvinin mən hansısa əməllərini qınadım. Qınadım, sadəcə axşam da bu mövzuya ola bilər toxundum və kimlərsə Səid Bakuvini efirə dəvət etdim, ola bilər. Amma və lakin, mən Səid Bakuvi üzərindən demirəm bunu. Ümumiyyətcə deyirəm, Qudrət Həsənquliyevlərdən, Razi Nurullayevdən üzü bəri. Və bu dəqiqə bilirəm, Səid Bakuvi söhbəti başqa söhbətdir. Xalq cəbhəsinin içində lazım olan Andəli Kərimli hədəf alası çox böyük adamlar var. Tanınmış, hörmətli adamlar var. Qətiyyən, kim xəyanət eləyəcəksə daşaqlarını çıxardıb onu satın alana yedizdirəcəyik. Birincisi. İkincisi, İlham Əliyevin ağılı olsa bizim vətəndaşlığımızı alar. Hələ ki, bunlarda o ağıl yoxdur. Biz ölkəmizə xalq cəbhəsini itirallaşdırsalar da, Azərbaycandakı partiyaları sustursalar da, biz necə ölkəyə girəcəyik, hansı güclə, qüvvə ilə girəcəyik, necə devrəcəyik bunları, siz onu yaxın həftələr demək istəyirəm, amma ola bilər bir, iki, üç ay söhbət ola bilər. Görəcəksiniz siz onu. Görəcəksiniz siz onu. İlham Əliyevin ağılı olsa bu dəqiqə Əli Kərimliyə, yəni sərbəst toplaşma qazada şərait yaradar. Çünki mən gəlsəm hakimiyyətə, İlham Əliyevin sülh aləsini körpələrinə qədər sikəcəm. Körpələrinə qədər xalqın önünə atacam, ət maşından keçirəcək xalq. Mən çox qəddar rəftar eləyəcəm. Amma İlham Əliyevin ağlı olsa, heç olmasa Əli Kərim. Əli Kərimin gəlməsi, elə bilin ki, Əli Kərimin gəlməsi, elə bilin ki, İlham Əliyevin azadlıq, yəni ən pis halda qanun qarşısında oturması və ömürlük nəmlə cəza çəkməsi deməkdir. Amma mən gəlsəm, hər gün İlham Əliyevin götünə şampan butulkası soxulması deməkdir özünün və ailəsinin. Ya Mirzəli, Erşad bəy, artıq bizlərdən kimsə gəlsə o deməkdir. Ona görə deyirəm ki, indi yenə Əli Kərimi biraz qabağımızı kəsər, o sərvətləri qaytararlar, nə bilim, ədalət məhkəməsi qarşısına cavab verərlər, bir balaca sakitləşərik. Yoxsa, mümkün deyil. Qaldı müsavat. Müsavat barədə nə deyim mən? Müsavatın başında duran, duranlar olan idarə heyəti satılıb. Onların başında duranlar satılıb. İsa Qəmbər kimi müdafiə elədi? Arif Acılını. Hə? Arif Acılını müdafiə elədi, eləmi? İsa Qəmbər Heydər Əliyevin qohumu deyilmi? Yalancının ağzına elə Heydər Əliyevçilər soxsun. İsa Qəmbər Heydər Əliyevin qohumudur. Arif Acılını birbaşa ora otuzduran İlham Əliyevdir. Müsavatın başına. Birbaşa o seçimlərdə Tofiq Yaqublu seçilməli idi. Birbaşa o idarə heyəti hamısı xəyanətkardır. Birbaşa satın alıblar, namusunu satıblar. Amma Müsavat Partiyası mən sevirəm. Məmməd Əmin Rəsulzadənin bizə miras qoyduğu partiyadır. Müsavat Partiyasında qeyrətli oğul və qızlarımızın sayı da çoxdur. Bu partiyalar yaşamalıdır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, son zamanlar aktiv hərəkət edən Quba Dibadoğlu'nun partiyası Adir Partiyasına da xüsusi təşəkkür edirəm. Düzdür, cəbhədən çıxan bəzi adamlar da ora gedib və ümumiyyətcə aksiyalarda yaxşı hərəkət edir.
Mən bu götürənlər ki var bu bəzilərini deməyəcəm mən. Mən məsəl burada sözü fırladım bir kimlənsə xətrinə deyə. Mən partiya quranda Azərbaycanda partiya quranda heç bir partiya siyasi mənsubiyyəti olmayanlar dəvət eləyəcəm. Hələ mənim partiyamda 50 yaşından yuxarı adam fikirləşməsin olacaq. Ancaq gənclər. Özümün 50 yaşım ola bilər, 50-ni də keçə bilərəm. Ancaq gənclər. Bugün Əli Kərimli niyə sevilir? Çünki partiya gənclərdən ibarətdir əsasən. Odva Əli İnsanov gəldi, nə oldu? Hamısı qoca göt verənləri yığdı başına. Nə oldu? Heç nə, xiyar. Xiyar. Dəyərli vətənlərin, dəyərli soydaşlarım, müsavatın başında duranlar xəyanətkardı, satqın. Müsavatı. Mən burada bir yeri gəndə nə qədər, hələ mən cəbhədən bir dənə dəstək görməmişim. Açıq deyirəm. Mən cəbhədən bir dənə düzəməlli başlı dəstək görməmişim. Amma bu o demək deyil ki, məni sevmirlər. Mən hələ bəzi vaxtlar bizə qarşı bizim onların əlaqəmiz yoxdur. Biz onlarla heç bir nə bilim, mən razılaşmıram. Amma hətta mən irəli gedərək onu dedim ki, Əli Kərimli xəyanətkar olsa mənə söyərsiniz, mən yönətimi idarə eləyəcəm, mənə ələ alacam. Əli Kərimli xəyanətkar olsa, olmuş olsa, lazım olan anda, lazım olan momenti, lazım olan addımı atmasa, İlham Əliyev necə cəzalanacaqsa, Əli Kərimli deyilə cəzalanacaq. Mən hər şeyin fərqindəyəm, dəyərli həmvətənlərim. Dəyərli soydaşlar, birinci özümə güvənirəm. Özüm gəlmək istəyirəm hakimiyyətə. Və bunun üçün əlimizdən gələn səfərbər etmişik hər şeyi. Amma Azərbaycanda isə bir dənə cəbhə qalıbdır. Başqa partiya yoxdur Azərbaycanda. Düz ADR var, o da bilirsiniz də balacadır, təzə yaranıbdır. Aktivdir, amma rəhbəri xaricdədir. Partiya təsdiq olunmur. Eləmirlər partiyanı təsdiq. İlham Əliyev belə bir obraz yaradıb ki, yəni hakimiyyət güyə ki, Putin gedəcək, Rusiya dağılacaq, Avropa sərbəst azad seçim qarşısında qoyacaq İlham Əliyevi. Ona görə bu partiyaların necə deyək, seçkidə iştirak eləyə bilməməsi, partiyaların təsdiq olunmaması, yəni ancaq özünün o anası, bayışı, qəhbə partiyaları var, ha, o avtobus müxalifəti. Həmən onlar bunun rəqibi olsun. İlham Əliyev şəhərdə onlar bunun rəqibi olsun. Görürsünüz, indi pis yaxşı, biraz əlaqəsi olsa da hakimiyyətdən, hansısa orqanlardan, pis yaxşı Əvəz Zeynallını, elə söz deyənləri, pis yaxşı o cür, nədə o hüquqşünası vəkili tutdular. Yəni, ümumiyyətcə, təmiz Şimali Koreya modelinə keçmək istəyir, amma Ərəb ölkələrindəki kraliyyət dönəmi kimi, yəni Amerikanı razı salmağa çalışır ki, İlham Əliyev, Avropanı, Amerikanı razı salmağa çalışır ki, yəni bax orada krallar necədir, hakimiyyət oğluna belə ötürülmürmü? Burada belə olsun, gəl mən də sizi neftdən, qazdan təmin edeyim. Daha demə, ay nəslimiz kimi İlham Əliyev, şərqə, nəm qərbə, biz bir sizə bir tərəmiz şərq, bir tərəmiz qərb. İlk demokratik devlet biz olmuşuq, ilk qadınların seçim hüququ olan ölkə biz olmuşuq. Ay qəhbənin bala, sən burada nə qarmaq istəyirsən? Ay, gör, heç sədə 26 Ərəb ölkəsinin bir dənə qabili olub bu tarixdə. Tarixə bax da tarixə. Tarixə bax görcünən, bir dənə Ərəb ölkələrinin qabili olub bu. Ha? O vaxt İmam Hüseyin ağlayırsınız 1600 əsrə. İmam Hüseynəm, bax burada. İmam Hüseynəm. Bizim İmam Hüseynlərimizin sayı çoxdur. Türmədə Talib Azadə. İmam Hüseynlərimiz İmam Hüseyin yolunu gedən çoxdur. Bugün hətta xaricdə xristiyanlar belə İmam Hüseyin yolunu gedirlər. Ha? Fərqi nədir? Biz də ailəmizi, biz də əzizlərimizi qurban demişik. Nəyə görə? Xalqımızın yaxşı yaşaması üçün, əzan səslərimiz üçün, necə deyim, dini təriqətlərin azad, hər şeyin azad olmaq üçün, insanın azad yaşaması üçün biz də bunun üçün mübarizə aparıq. Biz də istəmirik ki, ərəblər gəlsin qızlarımızı qayırsın. Biz də istəmirik ki, balalarımız narkotika bulaşsın. O vaxtı nədir? İmam Hüseyin də belə istəyirdi. Azərbaycanda Kərbəla faciəsinin 3 qat artığı yaşanır. Dələmətənəm, yəni müsavatın başında duranlar xaindir, qoyun onu qırağa. O gesin bir qohumların, əqrabalarından bir İsa Qəmbər, nə mobisilər, bir 10 nəfər çıxarsın görün meydana çıxa bilirmi, sonra boyda partiyanın adını ləkələsinlər, başında dursunlar. Dələmətənəm, dəyərli soydaşlar, xalq cəbhəsinə xəyanət etmək olmaz, bir, müsavatın başında duranlar xaindir, iki, qabil və bir qabillə hərəkət eləyən adamlardan başqa, bana deyirəm, qabil və qabildən hərəkət eləyən adamlardan başqa kimsəyə inanmayın. Kimsəyə inanmayın. Düz deyə ola bilər, blogerdir bir, balaca blogerdir ya, kimsə danışır, mübarizə apar. İnanın ona, onun yoluna inanın, onun danışına inanın,
Ama inqilab, çevriliş, inqilab, çevriliş, ha prezidentin kim olması, qərb kimi mesaj verdi, bu bizim adamıydı mı, xalqın adamıydı mı, xalqa uyğun olmayan adamdı mı, bunun hamısının sözünü bu iki dodağımızın arasından çıxardığımız söz belirleyecek. Azərbaycan xalqı, yenə deyirəm ki, şübhəniz var bəzilərinizin Əli Kərim deyə, bəzilərin ona. Mənə şübhəniz olmasın. Bu hakimiyyətin tutsat ən qorxduğu, hədəfində olduğu mənəm. Keçmişimdən bir qara ləkə tapılmayıbdı. Nə Elçi Bey kimi xəyanətkarın yanında xidmət eləmişəm. Elçi Bey kimi, budur, bax, göstərirəm sizə. Baxın, Aida İmamquliyeva Ərəb ölkəsində kef edir. Baxın. Ay Elçi Bey ilə videokasına baxın, hə adam. Baxın, dəvənin belində Elçi Beydir, baxın. Yanındakı da Aida İmamquliyeva. Baxın. Baxın da dəvənin belinə baxın, dəvənin altında oturan dəvə sürənlərə baxın, baxın, baxın. Ay Elçi Bey, KGB'nin agenti olmasan heç kim xaricə gedə bilməzdi. KGB'nin agenti olmayan adam xaricə gedə bilməzdi. Bax, ay Elçi Bey, bax, nə gəzirsən dəvənin başında? Nə gəzirsən də dəvənin başında? Nə gəzirsən Aida İmamquliyeva ilə Ərəb ölkələrində? Niyə sizin Aida İmamquliyeva ilə bir oxuduğunuzu bizdən gizlədiblər? Niyə ümumiyyətcə Nasirdir, Nəsirdir, nədir? Aida İmamquliyevanın atası öz atası deyil, onu erməni, təmiz erməni cocuq olubdur. İndi deyirlər, Aida İmamquliyevanın atası, atası. O başqa ailəsi adı olub, onun Aida İmamquliyevaya aidiyyəti yoxdur. Aida İmamquliyevanın adı ölüm mələyi olubdur. Ölüm mələyi olubdur. KGB-nin generalları ölüm mələyi adı verib. Heydər Əliyev 91-ci ildə artıq plan işləyirdi. Hakimiyyətə gələcəyini bilirdi gözəl. Elçi bəyin onun qohumu olması, KGB-nin adamı olması, hər şey gözəl bilirdi. Aida İmamquliyevanın belə intim görüntülərindən belə. Elçi bəy birbaşa hakimiyyətə gətirdilər, Heydər Əliyevi gətirsin. Ona görə bu boyda ölkədə boşluqlar yaratdılar. Ona görə xainlərin heç biri üçün cəza tədbiri görmədilər. Elçi bəy xəyanətkardı, Elçi bəy yolu da xəyanətkardı. Adam indi durur, bir video kasına baxın da adam. Buna bax, kimdən yiyir içir? Baxın. Bu yiyib içmək kimdir burada? Deyin görüm kimdir burada? Ha, tanımadınız? Rəsul Quliyevlə Arif Paşayevi tanımırsınız siz? Ha? Rəsul Quliyevlə prezident olmamışdan qabaqdır ha? Prezident olmamışdan qabaqdır. Rəsul Quliyevdən Arif Paşayevi tanımırsınız siz? Ha? Tanımırsınız siz? Ha? Bu da Heydər Əliyev ölübdür, qəbri başında durubdur. Heydər Əliyev qəbri başında deyib, burada and içiblər ki, Azərbaycan xalqını dibinə kimi sikəcəklər. Bax burada. Bax burada and içiblər. Ramiz Mehdiyevdə odur, bax o yüzden. Baxın, indi görürsünüz Heydər Əliyevin oğlu prezident, Murtuzun oğlu onu orada saxlayan quldur, beyin mərkəzi, hakimiyyətin beyin mərkəzi kimdir? Ramiz Mehdi Fuad Ələsgərov. Bax dedim, o bəylər zaten nə işə baxır? Asım, doğruyum, kəsim. Hakimiyyətin beyin mərkəzi kimdir? Beyin mərkəzi. Beyni. Kimin beyniyle işləyir hakimiyyət? Murtuzun oğlu Fuad Ələsgərov və Ramiz Mehdi. Başqa adam yoxdur, hamısı orada beyinsizdir. Çapım, talıyım, öldürüm, asım, kəsim. İki nə? Ramiz Mehdi evdə. Elə ikisi də ancaq ölkəni daşımağa çalışırlar Rusiyanın nəyini. Adama deyərlər, bədbəx ol və sifət qəlbin aynası da ki. Adama deyərlər, sifət qəlbin aynası da. Belə prezident olar, bunun videoxasına baxın, ki. Ki, belə prezident olar, belə prezident olar, ay dəyərli həmvətənim, bunun buna bax, videoxasına baxın, ay, buna baxın, ki. Buna baxın, ay, belə prezident mi olar, belə prezident mi olar, ki. Belə prezident mi olar? Ay, buna baxın. Toşun Mehriban Oxşira. Bu yaşlarında Mehriban necə de, İmamquliyevanı qayırıbdı, Mehribanı doğuzdurubdu. Bu yaşlarda. Buna baxın. Belə prezident mi olar? Belə prezident mi olar? Bunun hani bir, bunun dəlləyi yox imiş mu? Bunun bir didini düzəldən biri yox imiş mu? Belə prezident mi olar? Belə prezident mi olar? Sattı bizi, anamızı ağlattı. Belə prezident mi olar? Bu yaşında, bu körpə yaşında səni KGB qabağa çəkməmişdirsə, kim qabağa çəkmişdi? Kim qabağa, KGB qabağa çəkməmişdirsə, ay Elçi bəy,
Səni kim qabağa çəkmişdi? Bu nə vidi idi? Bu nə fasonuydu? Bu nə tərbiyəsizliyi idi? Bu nə dəhşət idi? Ay qardaş, belə dəhşət mi olar? Ay, burada şəkillərə baxıram. Mən dəhşətə gəlirəm. Doğrudan da dəhşətli şəkillərdir. Doğrudan da da. Bunu buradakı vidlərə baxıyalım. Bunu, belə prezident mi olar? Belə prezident mi olar? Sifət qəlbin aynasında bu Azərbaycan niyə mi oxşuyur? Bu nədə? Barış Manço oxşuyur. Belə prezident mi olar? Nə, siz bunun yolunu mu gedirsiniz? Tribunada sigaret çəkir. Milli Məclisdə oturur sigaret çəkir. Nə bilim, içir piyano. Belə prezident mi olar? Vay, dəhşət də kişi. Bir böyük sifət qəlbin aynası da kişi. Siz nəyin dalına getmişsiniz? Hara getmişsiniz? Nə elçi bəy yolu? O yol xəyanətdir. Xəyanətdir o yol. Ay qardaş, Elçi bəy Heydər Əliyevdən çox yaxın qohum olubdur. İkisinin də bazlıq elədiyi adam Ayidə İmamquliyeva olubdur. Ayidə İmamquliyeva, Ramiz Mehdiyevin, Heydər Əliyevin Elçi bəyin altından çıxmayıbdır. Elçi bəydən oxuyubdur. Elçi bəyin mavini olubdur. Neçə illər Ramiz Mehdiyevlə işləyibdir. Ayidə İmamquliyeva ölüm mələyi adı alıbdır. Ayidə İmamquliyeva birbaşa Heydər Əliyevdən xəbərsiz belə Rusiyanın lap yuxarı təpəsinə KGB-yə məlumat ötürən olubdur. Və Elçi bəyin, üzr istəyirəm, bu Heydər Əliyevin həyatda ən çox qorxduğu adam Ayidə İmamquliyev olub. Çünki Ayidə İmamquliyevanın əli, Heydər Əliyevin əlində çox kompromatlar var idi Ayidə İmamquliyevadan. O bilirdi və bunu, bilirdi ki Ayidə İmamquliyev onu öldürəcək. Onun elə 91-ci ili idi, nə idi? Məhz Heydər Əliyevin birinci işi olduğu Ayidə İmamquliyeva ölsün. Çünki hər ikisinin bir-birinə qarşı çox böyük kompromatları var idi. Çünki Heydər Əliyevin düz İngiliz kəşfiyyatı da var idi ortada. İndi bu başqa mövzudur, onu demək istəmir. Heydər Əliyevin birinci işi, onun üçün ən təhlükəli adam ölüm mələyi Ayidə İmamquliyev öldürülməli idi. Zərifə Əliyeva, çırığın biri olubdur. Birbaşa Zərifə Əliyevanın atası, birbaşa KGP-nin ən hörmətli, ən nəbim güclü nümayəndələr olub, Qafqaz üzrə. Rəhbərlərindən olub. Bunları niyə gizlədirlər bizdən? Ha, niyə gizlədirlər dəyərlən vətənlərin bunları? Ha? Niyə? Niyə hər osturaqdan da danışırdınız? Çöldə osturandan da danışırdınız? Hər şeydən danışırdınız? Nəyə görə? Nəyə görə? Səid Bakuviyə indi zəng eləyəcəm mən. Nəyə görə bax bunu bizdən gizlədirdiniz? Ha? Ha? Əzəm vətənlərimə göstərirəm yenə. Nəyə görə bizdən bunu gizlədirdiniz siz? Ha? Niyə görə bax mən sizə sual verirəm. Niyə görə bax bunu Ayidə İmamquliyevanın bax belə Əbülfəz Elçi bəydən bir yerdə oxumasını. Baxın baba bu İmamquliyevadır. Babu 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 ba. Bu da Elçi bəydir. Niyə bir yerdə oxumasını, sevgili olmasını bizdən gizlədirdiniz? Ha? Niyə görə gizlədirdiniz siz? Ha? Niyə görə? Dərdiniz nə idi gizlədirdiniz? Option bir nəsil, kök, bir qohum əqraba, əzəm vətənlərim. Bir neçə. Bunu bax, Elçi bəy Ayidə İmamquliyeva. Niyə gizlədirdiniz bunu? Ha? Hamısı bir-birindən qohum olublar. İlqar Məhmədovun atası. Hamısı bir-birindən qohum olublar. Hamısı bir-birindən qohum olublar. Hamısı elə bil əl dəyişdiriblər. Heç nə dəyişmir. Elçi bəy birbaşa təhvil verib alar. Mən buna görə mənə qabağa çəkmişdi. Aa, getdi. Bu da sənin hakimiyyətin. Hamısı. Baxın, o günün Elçi bəyin yanında olanlar. Aparıcı ya xaricə göndərildi planlı şəkildə kef eləsin, ya ateşə kimi göndərildi, hərbi səfir kimi, deyək ki, ya səfir kimi göndərildi, ya ölkədə bu dəqiqədə müxalifət partiya adı altında, ya vəzifədədir, ya müxalifət partiya adı altında xidmətdədir və bəzi amonçular, bozquftlar, zadlar var, bəziləri, bir də Əli Kərimli kimi, gənc, satılmayanlar, xəyanətdə iştirak eləməyənlər, və onlar da tutuldu, sındırıldı, asıldı, kəsildi, ortada qalıb. Şu, Elçi bəy xain olubdu. Və salam. Hələ çox şeylər var ortaya çıxacaq. Bu adama deyərlər, Elçi bəy, nə gəzirdin? Bax, sən Ayidə İmamquliyeva, ölüm mələyi, erməni, tərtəmiz erməni, ölüm mələyindən sən nə gəzirdin Səudiyyə Ərəbistanında? Nə gəzirdin? Bax, nə gəzirdin Səudiyyə Ərəbistanında Ayidə İmamquliyeva ilə? Ha? Ölüm mələyindən. Nə gəzirdin də Səudiyyə Ərəbistanında, ha? Subay oğlansan, ha? Nə gəzirdin?
Ne cəsirdin de bu subay oğlan idin o ərəfələrdə. Ayda Mümkuleyeva ilə qayrışa qayrışa ne cəsirdin orada? Piramidalarda, Ərəbistanda. Çıxda cevap ver de bu sənədə cevap ver. Bak heç Heydər Əliyevin təyinatıyla KGB'nin planı əsasında, təyinatı əsasında getmişsən. Bak bu çıxda Ərəb dilini bilənlər, baxsın da Ərəb dilini bilənlər, baxsın bak bu. Ayda Mümkuleyeva ilə Elçi Bey, Ayda Mümkuleyeva ilə Elçi Bey. Birbaşa ora getməsi, Ayda İmamquliyev onun mavini olması, baxın, Misir'e getməsi, təyinat alması, baxın, barmaq izlərinə də baxın, bu vaxt peçat belə idi, bax, barmaq, qol çəkmək belə idi, bax, barmağını basıb, bax ora, barmağını, bax, kim göndərib bunu? Niyə görə bu qədər siz xəyanətin içindəsin? Buna bax, tülencilərə bax, ikisi də tüləncidir, bax, durublar ikisi də, tülencilər, buna bax, buna bax, o birisi qurt, bu birisi də satqın maymaq. Baxın, satqın maymaq. Biz ona görə deyirik, ona xalqın artıq şübhələri çoxdur. Elçi bəy yolu xəyanət yoludur. Bu cəbhə də elçi bəy yolu gedirmi? Ya belə imdir, xalq artıq sevmir belə şeylər. Mən öz yolumu gedirəm, amma ki, nə elçi bəy yolu? Nə elçi bəy yolu? Mən öz yolumu gedirəm. Mən İmam Hüseyin yolu gedirəm. Mən Allah yolu gedirəm. Mən demokratiya yolu gedirəm. Mən Biden'in yolunu gedirəm. Mən Avropa yolu gedirəm. Mən xalqı günə çıxartmaq istəyirəm. Demokratik bir cəmiyyət qurmaq istəyirəm. Ordumuzu NATO'ya daşımaq istəyirəm. Gedməyin Elçi bəy yolu. Avropa yolu gedin. Demokratiya yolu gedin. Bəsdirin bu gör-göt verənlərin heykəlinə baş əydiniz. Bəsdirin. Amerika ona görə Amerikadır. Avropa ona görə Avropadır. Ona görə burada elə vəhşi heyvanlar belə İtlər, pişiklər, cücülər belə Azərbaycandan yaxşı yaşayır. Azərbaycan xalqından yaxşı yaşayır. Bak bu dəqiqə bir arı uçsa, bak burada bir arı uçur da arı. Arı uçur bak bu dəqiqə burada məsələn. Arıya mən belə eləsəm mənə cinayət işi düşür. Mən 5000 yoxsa 50000 euro cərmədir. Hətta 3 ay həbsi də var. Bir dənə arını bak arı uçsa, arı, eşşək arısı, bal arısı fərq eləmir. Mən bir dənə ona belə qorxutsam, qorxutsam. Cinayət işi. Görün heyvanlara necə dəyər verilir, canlılara necə dəyər verilir burada. Bir dənə sürət həddini aşaraq, bir dənə kirpini, yəni çaqqalı, tülkünü vursam, adam vurmuş kimi mənə cinayətçi qaldırırlar. Ona görə Avropa, Avropa. Burada dəyərlər var, burada yaşayış var, burada həyat var. Amma Azərbaycanda da bir heykələ cümlə yazan 12 il həbsə gedir, hələ öldürülür ürəkləri soymur. Amma adam 4 nəfər, 3 nəfər piyan olub gürləliyən, qadınları, qızları zorlayan, doğrayan, orqanlarını satan nəinki bir 3 ay həbsdə olmaq, hətta daha da yuxarı vəzifələrə gətirilib çıxarılır. Daha da yuxarı vəzifələrə. Çünki bu xalqın qanını içən ancaq daha yuxarı vəzifələrə gələ bilir. Ona görə, bilirəm, şübhəniz var ürəyinizdə, Əli Kərimliyə də var, o birisinə də var. Əgər qabil varsa, qabir deyirsə, bu yolu gedin, peşman olsanız, mənim ölümü dirimi söyərsiniz. Bilirsiniz, absolut, mənə nə qədər milyonlar təşrif olur. Son zamanlar olmur. Jeda görürlər ki, Jeda satılan adam deyilik də biz. Nə qədər milyonlar təşrif olunub bizə? Nə qədər milyonlar? Əli Kərimli hədəf almağım üçün daha da artıq milyonlar. Daha da artıq milyonlar təşrif olunub bizə. Əli Kərimli hədəf almağımız üçün. Ona görə deyirəm sizlərə. Dəyərli vətəndaşlar, narahat olmayın. Əli Kərimli də öz başına deyil. Xalq ki, bizim arxamızdadır. Xalq ki, bu qədər sevir, tanıyır bizi. Siz kef eləyin, narahat olmayın. Bu gün məsləhətim. Xalq cəbhəsində olanlara əsla və əsla xəyanət eləməyin. Hər 5 nəfər xalq cəbhəsində üz gəlirsə, ikisi xəyanətkardır. Hamısı axtalanacaq, daşşaqlarını pişirib ya da çiçik onu satın alanlara yedizdirəcəyəm. Mən çox qəddar adamam ha, biləsiniz. Məzlumların qulu köləsiyəm, xidmətçisiyəm. Məzlumların 80%, 70% Azərbaycan xalq. Aman zalimin, aman yolunu azanların, Azərbaycan kişisini bəyəmi vərəbin altında yatan qızlardan tutun. Petuq olmaya olmaya, cinsi azlığı nümayəndəsi olmaya olmaya, özünü cinsi azlığı nümayəndəsi roluna girib dolanır ama haqqı demir, onlardan tutun. Trollarından, o satqın məmurlarından, xəyanətkarlarından tutun. Bunların
Əzrail yiyenler. Biləsiniz. Ölümə qol çəkən adamam. Ey, qozuma da döyül dünya. Qozuma da döyül dünya. Mən onsuz da bu xalq üçün, millət üçün ölmək istəyən adam. Onsuz da nə yaşayıramsa artıqdan yaşayıram. Nə yaşayıramsa artıqdan yaşayıram. Xalq cəbhəsində deyirsə Əli Kərimlə. Əli Kərimlə əlaçsızlıqdan dəstəkləyirəm mən. Açıq deyirəm mən. Əli Kərimlini əlaçsızlıqdan dəstəkləyirəm. Çünki o Əli Kərimli xalq cəbhəsindədir. Çünki başqa da yoxdur axı. Əlaçsızlıqdan dəstəkləyirəm. Başqa da yoxdur axı. Sabah çünki mən meydan deyəndə Əli Kərimli deməsə də mən burdan müəyyən güclü qrupla ölkəyə girəndə mən bilirəm ki cəbhəçilər məni gələcək. Meydana çıxacaq. Qabil deyərək meydana çıxacaq. Mən bilirəm ki adərçilər çıxacaq. Mən bilirəm ki müsavatçılar çıxacaq. Mən bilirəm ki xalq hərəkatı Ramiz bəyin çıxacaq. Ən böyük zaten qüvvə o tərəfdədir. Mən bilirəm ki heç bir siyasətə qarışmayan insanlar yüz minlərlə çıxacaq meydana. Mən bilirəm nə qayıracaq. İlham Əliyevə baxmayın. Mən o dediyim mən nəyinə tər etdim onu. İlham Əli bu gecə mövqeyimi dəyişmişəm İlham Əli. Özünü sevdirmək üçün gərək Əli Kərimi sevə-sevə sevdirəsən. Bir, özünü sevdirmək üçün. İki, Əli Kərimlinin bu qədər hakimiyyət mənə xod eləyib Əli Kərimliyə qarşı. Əli Kərimlinin iğnənin ucu boyda xəyanəti mənim qarşıma çıxmayıbdır. İğnənin ucu boyda xəyanətini mən görməmişəm onu, eşitməmişəm. Həməni kimi bir oğlanı Əli Kərimliyə qarşı milyonlar yox, bircə dənə kadr ata bilərdilər də var idisə elə şey mən Əli Kərimliyə qarşı çıxım. Onsuz da bilirəm o kişi, nə Əli Kərimli nə zada kişi. Əli Kərimliyə imkan yaratmayacaqlar cəbhəyə. Gəlirəm də mən. Gəlirəm də mən qardaş. Gəlirəm mən, narahat olmuyor. And olsun Allaha gəlirəm mən. And olsun Allaha böyük qüvvə ilə gəlirik biz. Qobu biraz dəli kərinizə susturmağa çalışsın partiyalar. Gör necə gələcəyik biz. Necə gələcəyik biz. Ay, bay, nə danışırsın? Nə danışırsınız? Gizli servislərin Azərbaycanda hansı generallar əlaqəlidir? Gizli servislərlə Azərbaycanda hansı güc strukturları lazım olan anda, düymə basılanda onlar məni qarşılayacaqlar. Narahat olmayın. Çox şeyi hələ bəzi şeyləri bilməsək yaxşıdır. Bilməsəniz yaxşıdır. Amma lazım olan an gəlir artıq. Lazım olan an. Narahat olmayın. Heç səbirli olun. Bu ay nədir? Xerson Donetsk hava limanında götürür. Luqansk hava. Kırıma girildi ha. Kırıma girildi ha. Xerson sınma nöqtəsidir. Kırıma girəndə o şey. Nə olacaq? Federasiyasının dağılma nöqtəsi olacaq. Tam sınma nöqtəsi. Artıq sınma nöqtələri var da hasıb. Pozisiyalarda, bölgələrdə, düzdürmü? Tam sınma nöqtəsi Xerson mərkəzi götürüləndə olacaq. Bütün Avropa, Amerika, Lentliz, arı kimi töküləcəklər üstünə. Kırım bir sənə olacaq, bir də ağ bayraq qaldıracaqlar. Sio. Davay, və salam. Biz artıq təslimik. Təslimik. Sonra 20-30 min mühasirədə əsgər var, xəbəriniz var. Onda nə olacaq? Federasiyasının bölüşdürülməsi, Rusiya Azadlıq Ordusu Moskvaya qədər irəliləməsi, İrəlləməsi. Ey! Nə əkərsən? Ay Rusiya, nə əkərsən? Deyir, onu da piçərsən. Vaxt var idi siz Rusiya. Surət Sönov kimi anası nəsli qəhbəni. Surət Sönov kimi nəsli qəhbəni narkotik inqilabı eləyərək o Bakıya yeritdiniz. İndi hökmə edin, olsun, xəyanətkardır. Nə olsun KGB-nin adamlar, o da bir mən prezidentəm, mənim bir yolum var. Belə deyən kişiydi də. Görürsünüz, nə deyir, məlumatda necə deyilir? Heydər Əliyev bəzən Elçi bəyin hərəkətləri Heydər Əliyevin xətirinə dəyirdi. Görürsünüz, Elçi bəy nə deyir? Heydər Əliyevin danışdı, mənə dedim, heç olmadı çevriliş eləmə, qoy Kəlbəcəri alaq 15 günə. Qətnamə də var. Gördünüz mü? Sözüm indi ondan getmir. Əzəm vətənlərim, dəyərli soydaşlarım, gözəl xalqım, yəni bu hakimiyyət gedəcək eşək balası kimi. Kırım məsələsini gedib Rusiya. Qvardiya gedəcəyi o şey azadlıq ordusu gedəcəyi o tərəfə. Moskvaya tərəf. 16 Çeçen batalyonu. O şey Rusiya elə bir vəziyyət ki, baba dərin söhbət eləyək də. Gör indi hansı həddədir? Bir dənə Moskvanın ortasında bir dənə brigada, bayağı bir hərbi brigada birbaşa çevriliş eləyə biləsi bir vəziyyətdədir. Düzdür, öyülmü?
bir başa çevir. Hele indi hele yok esas indi başlıktı söhbət. Birazdan ne olacak? Birazdan ne olacak? Bir dene rota belə devresi olacak hakimiyyeti. Biraz səbirli olun. Hele Rosqvardiyanızı adına basacaklar. Hacan basacaklar? Hacan basacaklar? Ooo. Belqoroda tərəf gələcəklər. Rustavidi nədir? Ora tərəf girəndə. Rostov tərəfə girəndə. Rostov. Rostova Belqoroda girəndə artık giriblər. Girib çıxırlar. Giriblər. Ora girəndə o şey, bunun qarşısını almağa ordu yoxdur. Ordular da indi bəzi yerlərdədir. Qalanda qaçırdı. O şey ne inəcəklər? Başka bölmeli. Elə bir ki, Azərbaycanda erməni üstümüzə gəlsə nə olacaqdı? Azərbaycan ordusunun gücü çatmayanda nə olacaqdı? Polis yeri diləcəkdi, Milli Qvardiya yeri diləcəkdi, daxili qoşunlardan belə hamısı, Bakıdakı qüvvələr yeri diləcəkdi erməninin qabağını almaq üçün. Ha, bu da belə bir şeydir də. İndi Ukrayna kırmızı adı götürəcək blokada olan yerlər. Yəni, gəldikcə nə olacaq? Moskvaya tərəf o, Belqorod, digər bölgələr. Əzəm mədələm alındıqca, qabağa gəldikcə nə olacaq? Hansı ki, kim gəlir qabağa? Kim gəlirsə gəlsin legionçular. Adı nədir? Adı nədir? Adı nədir? Adı Rusiya Azadlıq Ordusudur. Gələrgi haradadır? Kiyevdədir. Çox güclüdürlər. Ən çox oradan vururlar. Vəssalam, onda nə olacaq? Bütün Rosqvardiya zat hamısını basacaqlar. Onlar da qırdıracaq mı? Onlar da sındıracaq mı? Onlar da gələcək, biz kimi müdafiə edirik, kimdən savaşırıq, biz nə pox yedik, qələt elədik. Putin getməlidir. Federasiya dağılmalıdır. Sonra həmən vaxtında nə olacaq? Putinin mifi yaranmışdı. Çeçenlər müstəqillik istəyəcək, Tatarlar müstəqillik, Başqırtlar, başqa-başqa 28-30-32 xalq müstəqillik istəyəcək. Bəli, artıq ona hazırlaşırlar Avropa. Artıq onu bölüşdürüblər hansı ölkəyə hakimlər nəzarət edəcək. Narahat olmayın. Amma biz də müxalifət olaraq, bax buradan deyirəm, Amerika ilə növbəti danışıqlarımızda o mövzuda olacaq ki, bizim dərbəndimiz bizim olmalıdır. Bizim dərbəndimiz bizim olmalıdır, da narahat olma. Bölgə də zəngin sərvətlərə malik olan bölgədir. Bizə qatılmalıdır o torpaqlarda. Bizə və biz də Amerikaya, Avropaya bax elə xidmət eləməli. Yəni ayrıca dövlət olası deyil ki, Dərbənd. Yəni bizim xalqdır, bizim millətdir. Bizdən ayrıblar o canı. Nə olmalıdır? Sucib Xristiyanın əlinin altında başqasının əlinin altında dostdur. Biz daha çox onlara qayğı göstərə bilərik, onları yönətə bilərik. Biz daha çox, yəni qərbə də bağlılığımızdan. Vəssalam. Dəyərli vətənim, dəyərli soydaşlarım, Dərbənd məsələsi öndə olmalıdır. Rusiya parçalanan kimi Dərbənd. Dərhal ölkəmizin ziyalıları, aparıcı partiyalar bunu etməlidirlər. Hələ ki, çünki onlarda bir fəaliyyət də yoxdur. Bir orada siyasi bir necə düz axsaqqallar var, soy, kök, milliyyəti, necə o el axsaqqalları var. Amma birbaşa orada siyasi partiya deyək, orada güclü bir nəsə yoxdur ki, onlar sabah Rusiya dağılanda, yəni biz Azərbaycana qatılmaq istəyək desinlər. Onlar gücümüzə güc qatacaqlar. Onlar 3 milyon, 4 milyon öz ərazi böyük ərazidir, qəşək, gözəl ərazidir, dəniz qırağı, qəşək, hər şey gözəl. Yəni Dərbənd torpaqları mən indi axırı, indi növbət dəfə bizi dəvət eləyəcəklər. Mən orada qaldıracağım ki, Dərbənd bəli. Elə Azərbaycana birləşsə daha yaxşı olar. Üstəlik İrana qarşı da mübarizə, Fars rejimlə də qarşı mübarizədə Dərbənd, yəni bir az da böyüsək, bir az da İsrailin dəstəyini alsaq, İrana qarşı daha sərt mövqe qoya bilərik ortaya. Və Azərbaycan ancaq İsrail, ancaq Amerika İranı Azərbaycan vasitəsilə dağıda bilər. Bax, bunu deyirəm, bunu deyirəm və deyəcəm də. Ancaq Amerika İranı Azərbaycan vasitəsilə dağıda bilər. Çünki birinci nəzər alınca əhalinin yarıdan çox orada Azərbaycan türkləridir. İkinci partiyaları, hərəkətləri, gücləri çoxdur. Daha sonrası isə ən böyük, çox böyük sərhədlərlə, sərhədlərlə və üstəlik əhalinin bu qədər bir-birinə yaxın olması, hansı ki kəşfiyyat, müəyyən xarakterli məsələlər üçün çox əlverişlidir. Yəni Azərbaycanın ərazisindən istifadə edilməsə, Azərbaycanın gücündən istifadə edilməsə, İranı dağıtmaq o qədər də asan bir şey yox deyil Azərbaycanlardan istifadə edilməsə. Əlbəttə o devlətin başında ağzı kəsər, prezident olmalıdır. Kimi fəal, məal danışır, o qədər diqqət almıyor. Məsələn, mən danışaram orada, hanı bu prezidentin, hanı bu millətin təhsili? İlham Əliyev qorxusundan götü çatmır danışma. Söy, gədir dəmir qübbəni yığ ora görümünə, götünə başına yaxacaq İran. Nə qara bilər? Əzib keçər yola.
Və salam, xalqıma təhsil ver öz dilində. Bu nədir azad söz deyəni asırsan, kəsirsən? Bu nədir bizim tarixini dandırırsan olaraq? Kim olmuşsunuz siz? Pers işlər. Yəni, dəyərli vətənlərim, o baxımdan deyirəm və müsavata da deyindim, xalq cəbhəsinə deyindim, xalq cəbhəsinə xəyanət edənlərin aqibəti nə olacaq, onları dedim. Görürə, buna boğa kişi, bay bay bay. Tanınmış vəkil və jurnalist haqqında həbs qərarı verən hakim Fərid Əmrəliyev kimdir? Baxın, tanınmış vəkil və jurnalist haqqında həbs qərarı verən kimdir? Baxın, bilirsiniz də, o vəkildən tutdular Xural TV-nin rəhbərini. Bax, bu kimdir? Baxın, bu kimdir? Bu anası Nəsli Qəhbə kimdir? Bax, bu Nəsli Qəhbə. Gəlin, baxaq görək, Nəsli Qəhbə kimdir? Ramil Usubovun məşhur sürücüsü Saşanın kürəkənidir. Barəsində baş prokurorluq yanında korrupsiya qarşı mübarizə baş idarəsinin materialı var. Yəqin ki, xitam olunur. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu adam, qərarı verən adam kimdir? Ramil Usubovun sürücüsü Saşanın kürəkəni. Gördünüzmü, əziz vətənlərim? Gördünüzmü, dəyərli soydaşlarım? Uzun sözün qısası, deyirəm, birazdan ola bilər yenə də efir açam. Çünki Ukraynanın şad xəbərlərinə hələ baxmamışam. Ukraynadan şad xəbərlər olacaq. Onun üçün ayrıca bir efir açacağım dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, buradakı izləyicilərim, mənim Mağara TV-də yayımım gedir. Mağara TV-də mənim yayımım gedir. Mən indi medianı izləməliyəm, Ukrayna xəbərlərini izləyib yenidən efirə çıxmalıyam. Mağara TV-də mənim yayımım gedir. Linki paylaşırlarım burada. Bu verilişdən sonra Mağara TV. Xahiş edirəm sizdən. Bu arada deyirəm. Mən sizdən çox dəstək istəmirəm. Mən sizdən nə istəyirəm? Bir dənə, bu ay, gələn ay, noyabrın ən uzağa 15-inə kimi. Məni ilə addımlayan fəallara dəstək verin. Məni ilə addımlayan, niyə görə İlham Əliyev vurdurur efirləri? Ona görə İlham Əliyev efiri vurdurur ki, Amerika görsə ki, Amerika, Avropa, ayda bir dənə bloger danışır. Ən aşağısı 7000-10000 adam canlı izləyir. Sırası Amerika məni göyə götürəcək. Daha da artıq üzərincə, daha da artıq bu adam hakimiyyətə gəlməlidir. Bu adamdan başqası yalandır deyəcək. Ona görə efirləri vurur ki, Amerika bizim reytingimizi, gücümüzü görməsin, Avropa görməsin. Yenə də məndən danışırlar. Avropa Şurası Parlament Asambleyasında parlamentarlar Məhəmməd Mirzəlidən mənlə danışırlar. Söz yox. Elşad bəyin kanalı çox vacib kanaldır. Çox reytingli kanaldır. 6 milyona yaxın adam izləyib. 28 gündə 6 milyona yaxın adam izləməsi nə deməkdir, bilirsiniz? Nə deməkdir, bilirsin? Ona görə mən sizdən artıq dərəcədə xahiş edirəm. Sabahsı günü Azərbaycana gələndə xaricdə olanlar. Necə ki, Avropaya gəlirsən, göstərirsən. Harada, bax, adicə mesaj yazdılar, bax burada mesaj. Gəlir Avropa məhkəməsə götürür, bax, Azərbaycanda qabil danışanda mən mesaj yazdırdım, bax burada. Skrin elim, onu da gətirdilər. Facebookda səhvələr, nə paylaşmışsan, qabili necə dəstəkləmsən, necə paylaşmışsan, bunun hamısını skrin eləyin, baxın, izləyin fəaliyyətinizi. Sabah çünki o məmurların sabah, o məmurların sabah o bahalı maşınlarını paylayanda fədakarlara, fədailərə. Nə o öndə olan cəbhəçilər var, nə qabilə, nə qabilin, heç kimə yox. Sadəcə, heç bir ambisiyası olmayaraq, sadəcə xalqın, devlətin maraqları çərçivəsində, bu rejimə nifrətindən dolayı, bizə sevgisindən dolayı bu paylaşımlar mübarizəsinə qiymət verəcəyik biz. Qiymət verəcəyik. Mən məsələn, ta ki, Əlzamin oldu, gəldi penitensiyar xidməti rəisi oldu, ya Əli Kərimli, ta ki, bəylərin yerinə Əlzamin oldu. Əli Kərimli qoruyur, ta ki, ya məni məsələn. Məsələn, deyək də, məsələn, belə deyək də. Sabah mən oldum hasa bir vəzifədə və yaxud başqası. Onlar heç biri o bahalı maşında gəzməyəcək, nə özü, nə evlatları. Nə özü, nə evlatları gəzməyəcək bahalı maşında. Ancaq o burdakı mübarizə aparanlar var, gənc oğlanlar, gənclər və yaxud gənc deyil, onun o evladı gəncdir.
Onlar sabah bir polis organına yerleştirilecek, serjant da sonra okuyacak. Hemen vaxt devlet tarafından pay veriləcək. Devlet tarafından pay veriləcək. İcra başçısı, reis de böyükler sürə bilməz. Ama balaca serjant devlet bir onun mübarizəsindən dolayı devlet qulluğuna cəlb eləyir və orada bir hədiyə də olacaq ona. Narahat olun. Narahat olun, hədiyə olacaq. O villalar, zatlar, mən dedim de bir daha deyirəm, o villalar. O villalar heç bir məmurlara kismet olmayacak. O villalar ancaq bel ola bilər də, bel ola bilər. O villalar necə ola bilər? Xüsusi məktublar göndərilə bilər. Bütün dünyadan iş adamları gələ bilər. Dünyadan, Azərbaycanlı iş adamlarından gedir söhbət. Azərbaycanlı iş adamlarından gedir. Təmiz iş adamlarından gedir. Hakimiyyətin pulunu xaricdə fırlayanlardan yox. Gələcəklər. Ölkədə nə iş görmək istəyirsən? Sərvətin 1 milyarddır. 700 min ölkəyə sərvəti daşıya bilərsənmi? Bəli. Bu həmən o villalar da onlara ev kimi, idarə kimi, qərargah kimi onlara satılacaq və büdcəyə gedəcək. Həmən pullar da büdcəyə gedəcək. Amma dənizin qırağındakı villalar hamısı söküləcək. Orada villa olmamalıdır. Ya da dənizin qırağındakı villalar iş adamları birbaşa pansiyonat, otel kimi fəaliyyət göstərəcək. Otel kimi, pansiyonat kimi fəaliyyət göstərəcək. Yəni, büdcəmizə xeyir gəlsin. Ancaq büdcəmizdə bu dəqiqə Amerika dedi ki, 7 milyard pul var cəmi, 7 milyard. Hani alladırdılar 52 milyard pul var, nə oldu? Nə oldu? Bir də o yüzdükləri zadı götürüb qaçırlar, yüzdükləri topalırlar, bastırırlar tonlarla. Azərbaycanda hakimiyyət dəyişilən kimi, bir ay müddətinə pullar dəyişəcək. Bir ay müddətinə pullar dəyişiləcək. Bax, Azərbaycanda hakimiyyət dəyişən kimi bir ay müddətinə, bir aydan gecə olmayaraq dövriyəyə yeni pullar buraxılacaq. Yəni maaşlarınızı, zadınızı bax o pullarla alacaqsınız da, maaşlarınızı, zadınızı. Alo. Efirdəsiniz? Bəli, bəli. İki dənə şəkil atmışam, onu göstərsiniz, Qabil Bey. O Mehriban Əliyeva ilə bağlıdır. Yəni, cəmatı da pulları görsə də, həftənin axırını adam toplayın. Gözlə bircə dəqiqə, gözlə bircə dəqiqə, gözlə. O görməyi harada göndərsən, gözlə görmə, bir tapa bilirəm. Bir də bu qadınları Mehriban Əliyeva olan bağlarından danışacağım. Bu qadınlar erməni yox, ikisi də erməni yox şey bunlar. Bu qadınlarla, bu qadın kimdir da, indi nə bilsin bu qadın kimdir, hazır acandır. Bu qadınlar Mehriban Əliyeva ilə nə bağlayır? Mehriban Əliyevanın anasından bağlayır onları. Onların ikisi də Azərbaycandakı KKB agentləridir. Biri ermənidir, o birisi də kürddür, biri də onların da padrugası Aydem Ambulyevadır. Təşəkkür edirəm. Bunlar ölüblər mi? Bunlar sağdılar mı, ölüblər mi? Sağdılar mı? Ay bəy, valla onların ölümündən sağlığına xəbərim yoxdur, amma agentlər, yəni bunlar da KKB agentlər. Bu kürd olacaq 100%, bu kürd olacaq. Oldu. Dəyənən məsələn, gələn həftən 5-ci günə qəşək baxış olsa, qəşək xəbərlər gələcək, qəşək sensasiyalı. Bu yayımı açdım əzizən vətənlərim. Nə üçün açdım bu yayımı mən? Cəbhəçilərə xəbərdarlıq eləyim. Xalq cəbhəsinə xəyanət eləyənin daşıyacaqları çıxarılacaq. Onu satın alana yedizdiriləcək. Bu birinci. Və bilirsiniz ki, ildə bir dəfə daşıyaq komissiyası olacaq. İldə bir ya iki dəfə. Heç kim təzə daşıyaq qoydura bilməz. Müsavatdan biraz da şey elədim. Partiya, yaxşı partiya adamı başında duranlar. Heydər Əliyevin partiyasının müsavatı. Eləməz xalq cəbhəsini cilovlamaq üçün müsavatı caladılar dalına Milli Şura. İlham Əliyevin planı hələ Rüstəm Ahmet Bekov idi, nədir Rüstəm? Onu gətirməkdi. O laf İlham Əliyevin dostuydu. Sonra alınmadı. O dedən mən o götdük göt verənliyi eləyən mərəm. Hər halda onun Rüstəm İbrahim bəy onun bir balaca ağlı var idi. Özünü söydürmək istəmirdi. Və belə olan təqdirdə necə deyərlər, bizim Cəmil Həsəninin gəlməsi, o da çox üstünə getmədilər gəlməsin, bildilər ki, Cəmil Həsəninin qızına qarşı kompromatlar var və yaxud hazırlaya bilərik. Dəyərli vətənlərim, mübariz olun, möhkəm olun, inşallah bu payız İlham Əliyevi çıxdığı deşiyə soxacam. Sağ olun, sağ olun.
Hamınız hara? Hara gedirsiniz bu verilişdən sonra? Mağara TV-yə. Mən də bu dəqiqə gedəm görüm ora kimlər gəldi. Bir-birimizi eşidək. Sağ olun.